Rəsmi İrəvan Azərbaycanla hər halda sülhə getməyə məcburdur və buna gedəcək. Amma qondarma rejim də yenilə özünə məxsus olaraq bir konferans, Təhlükəsizlik Şurası növbət bir iclasını keçirir, dünya ictimaiyyətinə müraciət edir və bu rejimin dırnaq arası Artsaxın ərazi bütövlüyü pozulur. Bunları da nəzərə alsaq və beynəlxalq hüququn da və beynəlxalq ictimaiyyətin də bir sıra ölkələrin də onların bəzi mövqelərindən çıxışını da nəzərə alsaq, sizin bundan sonra gözləntiləriniz nədən ibarətdir? Çox maraqlıdır ki, bir çox beynəlxalq qurumlar, o cümlədən aparıcı təşkilatları, məsələn, biz vurguladığımız ATƏT kimi belə ciddi təşkilat, məsələn, ən müasir dövrün son günlərin ən ciddi məsələsi olan Rusiya-Ukrayna müharibəsinə heç bir diqqət yetirmir. Amma eyni zamanda yuxarı Qarabağda baş verən hadisələrin əlində çox operativ, çox belə tələskənlik göstərir ki, bu daxilə etməyə çalışır, hətta belə bəyanatlar səsləndirir və s. Bu mənada sözsüz üçün beynəlxalq təşkilatlar da Azərbaycana təzyiq vasitəsi kimi bu regiondan istifadə etməyə çalışır və ona görə də separatçı rejimə müəyyən formada dəstək verməyə çalışırlar. Amma reallıq ondan ibarətdir ki, burada patronajlığı istənilən halda Rusiya və Amerika Birləşmiş Ştatları həyata keçirir və gələcəkdə mən düşünürəm ki, erməni əhalisi, yəni bu həmi biz əvvəlki söhbətlərdə olmuşdu, qaz təchizatında yaranan problemlər, sonra ciddi sosial problemlərin olması erməni əhalisini bir qədər ayıldacaq və artıq bəzən görürük ki, bir piketlər, mitinglər keçirilir Xankəndində separatçı rejimin rəhbərliyinə qarşı. Ona görə də mən düşünürəm ki, Azərbaycan ordusu, Azərbaycan rəhbərliyi belə ciddi və hücum edici bir mövqe tutsa, həmin o separatçı rejimin daxilində artıq bir təbəqələşmə baş verəcək və separatçı rejimin rəhbərliyi ilə sadə vətəndaşlar, erməni əhalisi arasında müəyyən bir məsafə yaranacaq və onda da məsələn biz o qeyd etdiyimiz həmin o pasport rejimini yəni həyata keçirmək mümkün olacaq və gələcəkdən düşünürəm ki, Laçın dəhlizində də həmin nəzarət mexanizmi yaradılsa, artıq separatçı rejimin demək olar ki, o can damarı belə deyək də gücü təzyiq altında olacaq.